Deməli beləm, mən sizə nə deyirdim? Mən sizə deyirdim ki, bu bizim X seriyasında növbəti mənə görə şedevrdir. Şedevr o mənada yox ha. Bu çoxlu böyük nələrsə var. Yox. Mən deyirdim ki, görəsən bu X-lar almalı olsaydım ki, mən elektrikə keçirəm və mənim üçün elektrik avtomobili daha prioritetdir. Mən almalı olsaydım hansı X-i alardım? X7 mi? X6 mı? Yoxsa X5 mi? Yoxsa BMW X4 mi? Bu sualın cavabını bu buraxılışda biləcəksiniz. BMW X4. Deməli belə, X4-dür bizdə, M paketdir, amma X4M var və bu avtomobil X5-dən balacadır, X6-dan da balacadır. Amma bu avtomobil biz hər zaman bir adlandırma eləyirik də avtomobillərdə. X7 əzəmət, X6 çılğınlıq, X5 sabitlik, day-day. Maşını. X4 inteligentdir. Bax, bu avtomobil X-ların arasında ən inteligentidir. X3, X1 olanda o haqda ayrıca adlandırmalarımız olacaq. Bu inteligent avtomobildir və mən öncədən deyim ki, mən özümə X seriyasında nə salsaydım? BMW X4 M alardım. M. Bu M paketdir. Niyə görə mən X4 alardım? Əsaslandırmağa çalışacağım. Bu avtomobil dizayn olaraq mənə görə ən simmetrik avtomobildir aralarında. Yəni buradakı radiator barmağı, bəli, ənənəvi düz xətlərlə deyil, bəli, jaluzi yoxdur. Amma bu mənə görə daha kəllə-kəlliyə gələ bilən avtomobildir. Yəni mən o kəllə-kəlliyə deyəndə kəllə yarışı yox ha, kəllə-kəlləyə yarışmaq mənasında deyirəm. BMW X4 M 500 at gücüdür. Mühərrikdən danışanda burada hansı mühərrik zənginliyi və komplektasiyası var, onu mən sizə deyəcəm. 2. Qarşı tərəfdən dizayna baxanda sən görürsən ki, bu avtomobil sedanla crossoverin arasında elə bir qızıl xəttdədir yanıb ki, sən özünü həm sedan, həm də crossover idarə edən kimi görürsən. Bu off-road avtomobil deyil, amma bu avtomobil məsələn, mənim ən böyük səhvlərimdən nə olub, bəlkə də gəncliyimə verirəm. Mən 7 nəfər, həmişə 7 nəfərlik avtomobil almışam. Mənim 5 nəfərlik avtomobilim Honda CR-V olub. Mən ancaq və ancaq almışam 7 nəfərlik avtomobil. Halbuki o avtomobildə 2-3-cü sıra 3 ildən bir dəfə bacım uşaqları bizə gələndə lazım olur ki, uşaqlara 3-cü sırada oturmaq maraqlı olub. Zaten onlar 2-də otura bilər. Vəssalam, o 3-cü sıra məndə sadəcə yer yeməkdən başqa bir şey yaramayıb. X4 məhz o insanlara xitab edir ki, bu adamlar daha təmkinlidirlər, çılğınlıqları var, amma onu çox adama göstərmirlər. Daha inteligent kateqoriyaya xitab edən bir avtomobildir. Elə bil ki, 7-ci seriya maşının var, sən 7-ci seriyadan düşürsən və deyirsən, nə sürüm? Sən X7-yə getmirsən də, çünki zaten o həcim, o böyüklük, o rahatlıq sənə o verəcək. Sən gəlirsən bura. Yan tərəfdən dizayna baxanda biz nə görürük? Biz görürük kupe. Cross kupe, bəli, dizayn mübahisəlidir. Amma cross kupenin ən böyük rahatlığı ondan ibarət, burada rahatlığı ondan ibarətdir ki, biz X6-da və X5-də düşəndə bizim videomuza baxanlar görürlər. Biz ayağımızı bura qoyduğumuz an biz bura dəyirdik. Ruslar ona pasatka deyirlər. Bax, bu avtomobilin X4-ü niyə seçərdimin əsaslandırmalıdan ikincisi? Məhz pasatkadır. Yəni, sən rahatlıqla otursan, ayağın dəymir.
Və ayağı salanda sənin şalvarın buna dəymir. Digərlərində sən istədin, istəmədin. Bütün X6 sürənlər, X5 sürənlər. Gəlin, oturun, görəcəksiniz. Ayağınız deyir. X4-də dəymir. Bilmirəm niyə belədir. İlk dəfə olaraq Klar modulunu da məhz askıda, deməli, avtomobilin bağında X4-də istifadə olunub. Hətta mən sizə mühərrik haqqında danışanda deyəcəm, hansı mühərrik ilk dəfə olaraq X4-də olub, sonra o birilərə keçib. Fantastikadır, deyilmi? Yəni, bu avtomobil rəng baxımından da ən uğurlu seçimlərdən biridir. Axında fərqlənir. Belə deyək də, trekdə simasını dəyişən inteligentin avtomobilidir. Hamı onu çox sakit adam kimi qəbul edir. Amma keçir sükan arxasında elə şeylər göstərir ki, oyunlar çıxardır ki, avtomobil. Deyir ki, o, sən bunu da bacarırsan. Yəni, hər şey şunasların avtomobilidir. Belə desək olar. Keçirik arxa hissəyə. Bu avtomobilin arxa dizaynı bizə X6-nı həm xatırladır, həm də xatırlatmır. Baxın, X7-də, X6-da, X5-də bir-birindən fərqli stoplar idi. X5-in arxa stopları belə qəribə 3D formasında idi, mənim çox xoşuma gəldi. Amma burada bir elegant xətlər var. Yəni, bu xət. BMW ruhunu hiss edirsən, amma xətti o qədər incə eliblər. Yəni, X7-nin əzəməti yoxdur, X6-nın çılğınlığı yoxdur, incə, elegant xətti var. X-Drive bu, təbii ki, bütün o digər X-lardakı kimi olan bir şeydir. 4x4 çəkiciliyidir. Arxa səs boğucuların yenə orijinal olaraq bura yerləşdiriblər və M-paket olduğuna görə kənarda və təkərlərdə M yazısına rast gəlirik. Eyni cür düzdür, X6-da kimi böyük kupenin o bagajının şüşəsi belə deyil, böyük deyil, amma yenə də bax, bu cür xətlənməsi var. Bəzən bunu mənə elə gəlir ki, M seriyada ki, belə eləyirlər, buradan bir kəsinti olur aerodinamika üçün. Hava bax, buradan belə girir, bax, buradan da belə çıxır. Və kiçik yüngül spoiler var. Arxa bagaj BMW yazısının vurulması ilə açılır və bunun da təbii ki, biz danışırıqsa bagaj hissəsindən kupe kimi olan avtomobillərdə böyük bagaj həcmindən söhbət gedə bilər. Hətta ki, məndə 800 litr bagaj həcmi var. Deyimə lazımdır 800. Yəni, 800 litr nə daşıya bilərəm orada? Düşünün, yəni, çox uzun məsafələri qət edəcək və həmişə bütün o bagajlarınla gedəcək adam deyil yaxı. Yəni, BMW sürənlər çoxlu çamadanlarını burada gəzdirmirlər. Amma bir iki çamadanım var, havalimanından düşdüm, maşınıma qoydum, oturdum maşınıma getdim, bunu edirlər. Yəni, bu qədər sadə yanaşmadır. Amma bagaj yenə avtomatik olaraq bağlanır. Şey kimi X7-də və X5-də olduğu kimi belə açılan ikinci yarusu yoxdur və keçirik mühərrik altına. Mən sizə həm Azərbaycana gələn mühərriklərdən, həm də Avropada və ya Amerikada olan mühərrik seçimi haqqında deyəcəm ki, nə mühərriklər var və bu avtomobil nələrə qadirdir bu mühərriklərlə. Ki, Avropada yeri gəlmişkən plug-in hibridləri var. Yəni, X-ların plug-in hibridləri, mən sizə deyim ki, pistə satılmır. Keçək kapot altına. Bizə testə verilmiş X4 X-Drive 20i daxil olmaqla kapot altında yatan kiçik qanadlı Alman əjdahalarından danışmaq istəyərdim. X4 modelinin mühərrik çeşidinə 184 və 252 at qüvvəsi təklif edilən 2 litrlik 4 silindrli benzin turbo mühərrikləri və eyni iş həcminə malik olan 190 və 231 at qüvvəsi variantlarında təklif edilən dizel mühərriklərə daxildir. Bundan başqa, 265 at qüvvəsinə malik olan 3 litrlik dizel aqregatları da mövcuddur. Bütün modifikasiyalar X-Drive tam çəkiş sistemi və 8 pilləli avtomatik transmissiyalarla təchiz olunur. X-Drive 20i 184 at qüvvəli 2 litrlik, X-Drive 30i 245 at qüvvəli 2 litrlik və M40i 360 at qüvvəli 3 litrlik benzin, həmçinin X-Drive 20D 190 at qüvvəli 2 litrlik, X-Drive 30D 280 at qüvvəli 3 litrlik və M40D 340 at qüvvəli 3 litrlik dizel versiyalarda mövcuddur.
Məncə belə bir mühərrik çeşidində özünüzə uyğun X4 seçə biləcəksiniz. Biraz da X4M haqqında. Əslində M seriyası kiçik həcimli crossoverlərlə məşğul olmurdu, amma indi X4M-də 510 at gücü var. Buradakı güc agregatda daha da gücləndirilib. X4M-də sürtkü və soyuducu mayələr tam fərqlidir. Turbinlərin təzyiqi artırılıb. Silindir blokunun başlıqları isə 3D printerdə çap olunub ki, güc agregatının çəkisinin azalmasına səbəb olub. Çəki isə sürət yığmaqda əsas meyardır. X4M-in mühərriki belə demək mümkünsə idmançı 8 pilləli M-Steptronic sürətlər qutusu ilə paralel çalışır. X4 Klar platformasının xüsusi növündə yerləşdirilib. 5-ci və 7-ci seriyadakı Klarla onu geometrik ölçülərinin bir qismi, döşəmənin bir neçə bölməsi və ön oxdan pedal qovşaqlarına qədər olan məsafə eyniləşdirir. Qalan şeylər isə yenilənib. Əsas fərq odur ki, öndə ənənəvi Macpherson sxemində ikili askı qolları deyil, bir neçə cüt askı qolları var. Arxada isə 5 qollu konstruksiya demək olar ki, sedanları təkrarlayır. Amma ban altı modifikasiya edilib, rəflər daha aşağı endirilib, stabilizator isə fərqli quraşdırılıb. Rəflərin daha aşağı endirilməsinin səbəbi baqaj yerindən yeməməsi üçündür. Sükanın elektrik gücləndiricisinin rəfi də ənənəvi üsulla deyil. Pnevmo askı, arxa oxun dönməsi burada nəzərdə tutulmayıb. X4-ün tarixçəsinə baxsaq, 2014-cü ildə X3 ilə demək olar ki, eyni mühərrik elektronika sistemini bölüşdürməklə kupe bazasında özünə bazarda yer etməyə başlayıb. Almanlar bunu orta ölçülü segmentdə ilk Sport Activity Coupe adlandırıblar. BMW X4 4752 mm uzunluğa və 1918 mm enə malikdir. BMW X4 modelinin avadanlıq siyasına işıq diodlarından fənərlər, proyeksiya displeyi, 10-25 və 12.3 düymluq sensorlu ekranı olan və jestlərlə idarə edilən multimedia sistemi, adaptiv cruise control, dairəvi müşahidə sistemi, induksion doldurma sistemi, 3 zonalı klimat kontrol, panorama tavan, oturacaqların havalandırılması, həmçinin elektron poçtuna nəzarət etmək, təqvimə düzəlişlər etmək və kontaktlara daxil olmağı imkan verən Microsoft Office 365 əlavəsi də daxildir. Arxada nə baş verir? Bildiyiniz cross kupelərdə olduğu kimi sizin başınız bu tərəfə dəyəcək. 4 nəfər rahat oturacaq, 3-cü şəxsin burada oturması ancaq uşaqlara bağlıdır. İzofiksləri filanı, yəni var məsələsi ilə mən danışmıram, zaten varlarıdır. Mən nəyi düşünürəm? Niyə görə X4? 3-cü əsaslandırma. Mən 7 nəfərliyi maşın sürürəm indi hal-hazırda. Və o 7 nəfərliyi maşında məndə maksimum oturan adam sayı 4 olub. 2 övladım və həyat yoldaşımla bərabər. Mən 7 nəfərliyi avtomobili niyə almışam? Sizdən soruşum, mən niyə almışam bu 7 nəfərliyi avtomobili? Belə baxanda, yəni mən uğurla daha kompakt crossover, daha çevik, daha yüngül crossover ala bilərdim. Məsələn, onun ibarət ki, X4, niyənə qədər çəkdiyimiz X-lar arasında ən yüngülüdür. O 500 at gücü ilə 4.5 saniyə 0-dan 100-ə toplamarlaması var. Ona görə alır, o. Çünki yüngüldür, platforma sənə o imkanı yaradır. Yəni, BMW X4 M-i alanda sən dinamik bir avtomobil alırsan, komfortlu bir avtomobil alırsan, şəhərdə çox yer tutmursan, bəli arxa təkərlər dönmür X5-dəki kimi, X7-dəki kimi, X6-da da yeri gəlmişkən dönmürdü. Amma manevrli bir avtomobildir. Parkingə rahat yerləşəcəksən, 360 dərəcə kameran var, pəncərə yuxarıda hissədəki o X7-də kimi lazer işıqlandırılması yoxdur. Amma bu bir qədər minimalist avtomobildir. Mən bu yaşımda artıq minimalizmə yönəldiyimə görə mən X4 cəlb elədi. Hamı deyir ki, oxu, X7 yaxşıdır. X7 pribambasları və böyük kaprizləri olan bir şəxslər üçün olan avtomobildir. Mən minimalizm tərəfdarıyam. Bu yaşımdan sonra artıq mən minimalistə getdiyimə görə X4 mənim minimalistik istəklərimi yerinə yetirə bilən avtomobil. Avtomobilin arxasında 200 BC var ki, demişdik bu fast charge-lı kondisioner var. Monitorun olması arxada mənim nəyimə lazımdır? Əgər mən gündəlik işə saatda 60-70 kilometrindən gündəlik 42 kilometr məsafə qət edən adamım. Arxada planşetdə məndə maşında heç kim oturmur. Nə edirəm arxada planşet? Düzdürmü? Yəni, arxada masajör... Yəni, bu maşın sadəcə gündəlik həyat tərzimizin bir hissəsi olan bir avtomobildir. Plug-in hibridi və ya elektriki olanda, əsl minimalistin tapıntısıdır.
Dəri bildiyiniz BMW standartında olan dəridir. Bir qədər yuxarı qaldırılmışdır. Bəli. Ancaq belə qatlana bilir. Yəni rejimləri yoxdur, amma bura qədər dərinə eləyiblər. Bu o deməkdir ki, səs akustikası, səs keçiriciliyi çox yaxşıdır. Keçək öndə görək orada bizi nə ilə təəccübləndirəcəklər. Deməli belə. Siz də öyrəşirsiniz bura və oturacaqlar bu sportiv oturacaqlardır. Amma X4M-də sırf M oturacaqlar olur, ayrıca bir dizayndadır. Və bu maşının da rəngində boz var ha. O belə boz, ağın boz çalarında olan bir elə bu rəngdə bir oturacaqlardır. Fantastik görünür onlar. Yəni inanılmaz dərəcədə qəşəng görsən. İkincisi yenə də 7-ci nəsil multimediyadır, hansı ki jestlərlə idarə olunur, hansı ki buradakı olan pultla, daha doğrusu şayba ilə idarə olunur. Sükan mexaniki yuxarı, aşağı dərinlə. Bu elektron olmağının, bu sinifdə ehtiyac yoxdur. Amma ön alətlər panelində M yazılandı. Sən deyirsən ki, mənim maşın balaca deyə biraz. Amma bilirsiniz necə bənzədirəm bu avtomobili? Hər sinifdə balaca boy, amma cimbala birin hər olur ha. Ki, hamı bunun əlindən yanır, yala bu uşaq nə deyir? Yanmır bir yerdə, futbolda qəşəng oynayır, dərslərini dilləri başı var oxumur. Bildim, motor var getmir söhbət kimi olur da. Yəni, bax, bu başı var və cimbala sinif uşağı var, bax, həmin maşındır. Kiçikdir, həcimlidir. Sən oturanda, sən bilirsən ki, sən crossover desən, həm də sedan oturacağı verib də sənə də. Kupedir, kupedir, amma SUV-dir. Ön alətlər paneli yenə də bildiyimiz həmin o narıncı, qara, qırmızı, göy elementlərlə olan bir alətlər panelidir. M yazısı burada var. Keçirik bura, burada artıq belə jalüs tipli açmadır. Burada bir dənə 101, burada telefonumuzu, biz də telefonumuzu qoyaq bura. Hə, telefonumuzu qoya bilərik. Hə, bura telefonu qoyanda bu bizim fold üçün dar bir yer olur. Onda gərək görə bunu da verirsən. Bu istənə halda dardır. Yəni bu, hə, minusdur, minusdur. Mənə görə minusdur. Nəyə görə? Çünki telefonun gərək bundan kiçik olsun. Yəni foldlar daha uzun ölçülü olduğuna görə yerləşmir bura. Amma kiçik iPhone'un falan olsa yerləşər. Burada X4, qapılarda X yazısı, hava vurucularının alüminium işlənməsi, piano tipli, bax burada bir şeylərin olması. Özə bunlar da sensordur. Hoppa. Əl verirsən, həm düymədir, taktildir. Hə, xrustal deyil. Şayba plastikdir. Bu da adi bir plastikdir. Ambient light yoxdur. Amma nə var? Avtomobilin menüsünə daxil olanda biz burada sportiv displeyi görürük. Bu X6-da olan bir şey idi. Bizim qarşımıza çıxmışdı. Keçirik X-View-ya. X-View biz nədir? Siz bir hündürlüyə qalxanda neçə dərəcə bucaq altında qalxmışsınız? Onu sizə göstərir. Və oxlar üzrə enerjinin paylanmasını da biz ana menyuda görə bilirik. Burada da simsiz Android Car, simsiz CarPlay var. Üstəgəl, əgər biz avtomobilin ayarlar bölməsinə daxil olaraqsa, yəni modu da buradan seçə bilirik. Məsələn, sport individualda biz seçə bilirik, sürətlər qutusu sport olsun yoxsa komfortda keçsin, bizə sport lazımdır. Mühərrik sport olsun yoxsa komfort. Yəni özümüzə uyğun sportu və eko deməli pro individualı şey eləyə bilərik, dəyişə bilərik. Məsələn, sürətin limitlənməsi, mühərrikin effektiv istifadə olunması və s. Yəni bütün bunlar hamısını buradan kiçik menyu vasitəsilə idarə edə bilirik. Dil olsun, bütün də, yəni BMW sizə avtomobillə bağlı, hətta account eləyə bilirsən burada, sən öz profilindən daxil olursan, tutaq ki, həyat yoldaşınız bu avtomobili sürür, o da öz profilindən daxil olur. Hər kəsin öz profili olur, öz işıqlandırılması, öz oturacaq rejimi, öz havalandırması və s. Adamdan adama fərq, müxtəlif widgetləri əlavə edirsiniz, kompas və s. və s. Hər bir şey var burada. Apple CarPlay və Android Car da öz yerində və mənim üçün maraqlı məqamlardan biri odur ki, burada yenə də Harman və Kardon deyil. Yeri gəlmişik, onu da seçmək olur və əsl maşın haqqında, Nidarım Yakrasavica.
Dizayn da başka bir element məni şey eləyən. Burada head-up display yoxdur. Nə qədər lazımdır bizə head-up display? Aranızda neçə nəfər head-up display? Mən texnologiya əsgərəm düzdür. Head-up burada olsun, falan olsun. Bu ayrı şeydir də. Və ön hissədə dizayna fikir verin. Baba, burada xətlər o fəlsəfəni göstər və hava vurucuların içərisində ikinci bir hissə var, ikinci bir mərtəbə hissəsi var. Bu dizayn fəlsəfəsinin tam olaraq davamı olaraq gəlir. Yəni sən maşını xaricdən necə belə ruslar ona izgib, əyriləri ilə görürsənsə, içəridə də bunu elirlər. Ağac işləməsi var, deməli, alüminium başlıqları var, burada da deməli, qalxıb emmənin başlığı var və üstə gəl, mənə görə bunu daha plastik, yox, daha elegant plastik, yəni daha glanzlı deyirlər rus dilində, onu belə üstü laklı plastik eləsəlir, daha yaxşı olar, çünki bu onu daha ucuz vari göstərir. Digər hallarda isə, məsələn, kondisioneri işə salacaqsansa, yəni burada da monitorlu olan kondisionerlərdir, yəni konkret olaraq rəqəmləri görsən, digərlərində də biz bunu sizə göstərmişdik. Bu dirsək altıdır, o biriləri kimi dirsək altı kimi deyil, amma yenə deyirəm, bu avtomobil bizə inteligensiyanı göstərir. Bəli, bu sırf inteligent avtomobildir. Sən 5-ci seriyə sürmək istəmirsən, 7-ci seriyə sənin üçün çox bahadır. Sənə minimum elektronika lazımdır. Yəni çox X7-də və X5-də olan şeylərin çoxsu lazımdır. Və sən oturursan X4-də. Oturanda da bunu sürmək lazımdır. Beləliklə X4. Mən qoyuram bu maşını sport rejimə. Çünki sport rejimdə nədir? Onu sizə göstərmək istəyirəm. Kupedə olduğu kimi arxa şüşənin balaca olması bizə nəsə arxada görə bilmədiyimizi göstərsə də biz buradan güzgülərlə arxanı kontrol edə bilərik. Bu güzgü X5 və ya X6 və X7-də daha kiçik görünsə də burada əsil yerinə oturub. Ki səs, baxın səs necə gəlir, hələ mən lüku şey eləmişəm, şüşənin üzərindədir. Bu bayırda olan səsdir. Səs izolyasiyası yenə digərlərində olmuyor. İkili şüşə, qalın şüşə, akustik şüşədir. Qalın şüşədir öndə. Dəri, içərilər doldurulub və sən bir səs izolyasiyası almışsan. Sport rejimdə. Gördünüz mü necə bir şey verir? Gördünüz mü necə bir səs verir? Veririk. Qəşəng. Yəni, bu X4M olsaydı, bizə X6-da olan o sürət keçisi vardı. Hum, hum, hum. Onu verəcəkdi. Amma bu yenə də, bax, indi askı çox sərtdir. Askı doğrudan da sərtdir. Mən çünki sportda sürürəm, konforta qoymamışam. Amma mühərrik səni irəliyə doğru çağırır. Və mən bu avtomobildə özümü çox rahat hiss edirəm. Nəyə görə? X5-də, X7-də sükanın arxasında olduğunda özümü çox kiçik hiss edirdim. Elə bir balaca adamım. Və o kompaktlığı yığıldıqca, sakitləşdikcə, balacalaşdıqca sən özünü çox şey hiss edirsən avtomobildə. Belə daha uyğun, yəni öz ölçüvə uyğun hiss edirsən. Yəni X4-ü seçməyimdə, yəni mənim bunlar arasında ən bəyəndiyimin X4 olması, ki X4M olaraq daha çox belə deyirəm, amma bu X4M deyil. X4 olması səbəbi var ki, mənim ölçülərimə uyğundur. Mənim vizyonuma uyğundur, mənim həyat tərzimə uyğundur, mənim minimalist düşüncəmə uyğundur.
bu tərəf, panelin bu tərəfi sürücüyə tərəfi yönəlir və göstərir ki, sürücü burada əsasdır, yəni sən idarə edənsən. Adətən də biz maşınımızda tək oluruq, düzdürmü? Bir dostumuz, rəfiqəmiz, uşağımız ola bilər. İki uşaqlı ailə üçün ideal avtomobildir. Tək yaşayanlar üçün yaxşı avtomobildir. İçərisində bir inteligensiya gizlənən bir avtomobildir. Hansı ki, onun kiçik burada çılgınlıq edərəm təəssüratı var. Birisi necə bir maşındır? Porsche Macan Turbo S. Bax, odur. Gücü var. Çılgınlığı var. Amma onun bir inteligensiya üzü var. Ona görə bu maşın mənə görə inteligent maşındır. Biraz da idarə etmə təəssüratlarından danışım. Döngələrə girəndə avtomobilin sükana reaksiyası 2 qatdır. Onun bir neçə dərəcə kənara meyllənməsini X4 sakit qəbul edir və sizi qəfil reaksiya ilə qorxutmayacaq. Sürücünün idarə etmədəki xırda səhvlərini əff edir və yüksək sürətdə rahat hərəkət etmək üçün korreksiya edə bilər. İntensiv sürüş zamanı isə reaksiya daha qıvraqdır. Bu cür ayarlara öyrəşmək lazımdır. Əyləclər çox yaxşıdır, ekstra vəziyyətdə avtomobil üzmür, yellənmir və saatda 100 km sürətdə hardasa 38,6 metr dayanma məsafəsinə malikdir. Komfort rejimində sükan çox yüngüldür. Sərt döngələrdə isə ağırlaşır və ani reaksiya özünü gözlətmir. Mənə daha çox sükanın idman rejimində olması xoşuma gəldi. Bundan öncə dediyim kimi, reaksiya özünü çox gözlətmir. İdarə etmə düşündüyümüz kimi sportiv deyil, iti deyil, inteligent avtomobildir. Hər şeyin yerini bilir. Qövs üzrə getdikdə X4 dəqiq gelir. Yolun nahamarlığı belə avtomobilin seçilmiş trayektoriya üzrə hərəkətini dəyişməyə qadir deyil. Kino sevərlər üçün arxa oxun sürüşməsi yəqin ki maraqlı olar. Bir çoxları döngüyə girəndə arxa oxun sürüşməsini çox sevirlər. Əgər döngüyə girdikdə qazı vaxt itirmədən azaltdıqda, arxa ox sürüşməyə hazır olur. Amma stabilizasiya sistemi buna imkan verməyəcək. Bu arada stabilizasiya sistemini söndürmək olmur. Baxmayaraq avtomobil M paketlə təchiz edilib, amma idman asqısında deyil. Ümumilikdə isə X4 mənə görə balanslaşdırılmış avtomobildir. İşə gedib gələnlər üçün avtomobil ehtiyacını ödəyə bilər. Keçirik komforta. Komforta keçəndə maşın yumşalır. Maşının ruhu dəyişir. Sən artıq daha təmkini, səbiri olan, bir obrazda olan bir şəxsa çevirirsən. Bilirsiniz, maşın bizə ruhumuzu andırır. Maşın bizə, o deyirək, bizimlə bir bədən olur. Mən burada BMW texnologiyaları, nə bilim, burada filan dərinin, filan elementlərinin filtrdən keçirilməsindən danışmaq istəmirəm. Çünki BMW əvəzkarları nəyin necə olduğunu çox gözəl bilirlər. Burada simsiz Android Car, Apple CarPlay və ya digərləri və ya menyununda maşının idarə edilməsi olsun və ya başqa şey. Hamısı var. Hamısı var. Burada heç bir gözümüzdən qaçan və ayda bunu niyə belə eləmişsin yoxdur. Çünki X4-ün öz missiyası var, X6-nın öz missiyası var, X7-nin öz missiyası var. Və bütün bunların hər biri avtomobilə bir ruh qatır. Və bütün bunların hər biri bunu sənin ifadəndir. Yəni sən BMW X7 sürürsənsə, o səni ifadə edir. X6 səni ifadə edir, X5 səni ifadə edir. Amma X4, tam ciddiyyətimlə deyirəm sizə, X4 məni ifadə edən bir avtomobil. Daha sonra X4M. Amma M-i də olmasa belə, yəni bu ergonomikada, bu rahatlıqda və ya bu sportda, düzdür, X6 kimi deyil, amma məni qanə edir. Dediyim kimi, X4M yarı yolda qoyar hamını. Yəni, getdi. 4,5 saniyə, 500 at gücü, 700 Nm-ə qədər dart qanıdır. Yəni, bilirsiniz, bir avtomobili avtomobil edən səni yansıtması, sənə bənzəməsi
səni oxşaması, sənin kimi olmasıdır. Xarakterimizdir. Avtomobil bizim xarakterimizdir. Bu avtomobildə mən həqiqətən özümü görürəm, öz xarakterim, mənim əkizimdir. Həqiqətən belə, bizim seçdiyimiz avtomobillər bizim xarakterimizi göstərir. Avtomobil artıq, deyirək, təkcə nəqliyyat vasitəsi olmaqdan keçib, yəni at söhbəti var idi əvvəllər. Ki, mühərriklərin də gücünü at gücünü hesab edirlər. At, yəni niyə görə Koroğlu qır atı daha çox sevirdi? Dür atı deyil. O qır at onun xarakterini göstərirdi. Məsələ ondan ibarətdir. Qır at xarakterdir. Dür at da xarakterdir. Amma qır at daha çox Koroğluydu. Mənim X4-lə bağlı deyəcəklərim budur. Və hesab edirəm ki, kim X4, kimi X5, kimi X6, kimi X7 alacaqsa, özünün özü kimi bir şey alacaq. Mən kompakt, minimalist, texnoloji, rahat və hərdən dəli, sportiv avtomobil xoşlayıram. Bu mənim bu illər ərzində ki test drive-ımızda bu artıq bizdə 154-cü maşındır, səhv etmirəmsə. Bu 154 avtomobil arasında gəldiyim və zövqümün formalaşdırdığım nəticəm budur. Macan Turbo S məni özüm göstərən avtomobildir. Audi e-tron 55 məni xarakterizə edən avtomobildir. BMW X4 məni xarakterizə edən avtomobildir. Yəni bir avtomobilin simasına baxanda necə sakit adama oxşuyur düşünürsən, amma bu avtomobil nəticədə elə bir şey göstərir ki, deyirsən ki, yax, bu heç də göründüyü kimi deyil. Göründüyü kimi olmayan bir maşındır. Çox danışa bilərdim, filan şey belədir, burada niyə belədir? Hə, bu plastiki daha laklı bir plastik eləsəydilər, bəlkə də daha yaxşı olardı. Bəlkə də deyirəm. Amma bu maşın nədir? Bu maşın göründüyü kimi olmayan təəssürat sənin bir hissəndir. Mən bu X-ları çəkəndə onların texnologiya məsələsindən daha çox yaratdığı təəssüratdan danışmaq istəyirəm. Hansını seçəcəyiniz önəmli deyil. Onsuz da xarakterinizə uyğun və cibinizə təbii ki uyğun birini seçəcəksiniz. X4 mənim çox xoşuma gəldi. Bu mənim avtomobilimdir. Növbəti avtobazda görüşək. Qismət olsa.